Mərkəzi Aran bölgəsində ot biçini davam edir. Fermerlər bütün imkanlardan istifadə edərək işi daha tez başa vurmağa çalışırlar. Mərkəzi Aran rayonlarında aprelin sonundan başlayaraq ot biçini aparılır. Yevlağın Balçılı kəndindən olan fermer Ramin Qurbanov deyir ki, biçinə qədər yağan yağışlar otun inkişafına müsbət təsir göstərib. Mövsümlə bağlı hazırlıq vəziyyətinə gətirilən texnikalar isə işə yarayır. Şəxsən bizim bu kənddə mi, bu zonada deyək, heç bir texniki çatışmamazlıq, heç bir de yerdə yoxdur. Fermer Ramin Qurbanovun tabeliyində 3 texnika var. Həmin texnikalardan otlaq sahələrinin biçilməsində istifadə edilir. Ərazi biçildikdən sonra ot günün altında bir neçə gün qurudulur. Əgər bu ərəfədə yağıntı düşərsə, yerdə qalan ot qaralaraq keyfiyyətini itirə bilər. Biçindən sonra bunların satışı əsasən pərakəndə olur. Çünki hər bir mən onu əkirəmsə də mən bunu sabah üçün satmaq üçün yer tapıram. Fermerin sözlərinə görə birinci biçin dövrü mayın sonuna qədər davam edəcək. Rəhman Əsadov, Şaban Cəfərov, Yevlax.